Sözünüz var idi mənə? Hə, var idi. Amma sözün düzü bilmirəm. Haradan başlayayım, necə başlayayım? Babam, narahat oldum. Deyəsən, deyəcəyiniz söz çox ciddi məsələdir. Kamranla bağlıdır, hə? Hə, Kamranla bağlıdır. Sevdə xanım, siz bilirdiniz ki, bu məsələyə ilk əvvəlindən mən narazı idim. Bunu hamınız bilirdiniz. Düzdürmü? Və mən belə fikirləşirəm ki, Kamran mənim qızıma uyğun biri deyil. Adını qoyaq ana hissiyatı. Fərqi yoxdur. Mən belə hiss eləyirəm ki, Kamran mənim qızım üçün ümumiyyətlə uyğun bir oğlan deyil. Sevdə xanım, sizi bura çağırmaqda mənim məqsədim şikayət eləmək deyil. Yəni, çağırdım ki, məsləhət eləyək. Görək bu məsələni necə həll eləyək. Buyurun, buyurun, əlbəttə, buyurun. Mənim gözümün ağı qarası bir uşağım var. Və mən ona da heç vaxt razı olmaram ki, mənim uşağım əziyyət çəksin. Axır vaxtlar mən ümumiyyətlə Leylanın üzündə bir balaca belə gülümsəmə görmürəm, xoşbəxtlik görmürəm. Və bunu da bilirəm ki, səbəbkarı Kamrandır. Yaxşı da bilirsiniz ki, bunu əgər Leylanın dayıları bilsə, Kamran üçün çox pis olacaq. Sizinlə açıq danışacağım. Kamranın həyatında başqa biri var. Başqa bir qız varsa, deyin bilək. Bəlkə ona görə Kamran bu cür soyuq rəftar eləyir Leyla ilə. Sevdə xanım, niyə sustunuz, ha? Niyə bir söz demirsiniz? Mən çoxdan da şübhələnmişdim Kamranla. Ona görə də çox narahat idim. Bu məsələ məni hədsiz narahat edirdi. Klinikanın yolunda Kamranın öz maşınına bir dənə qızla oturub getdiyini gördüm. Qızla? Kim idi o qız? Tanıdınız qızı, tanıdınız? Çox təəssüf ki, üzünü görə bilmədim. Bəlkə müştərisi olub. Bilirsiniz axı, Kamran həm də taksi sürücüsüdür. Ola bilər.
Sevdə xanım qətiyyən müştərisi ola bilməzdi. Niyə, niyə ola bilməz ki? Bəlkə elə Elçinlə Nərimləni bura qoyandan sonra müştərisi çıxıb, aparıb müştərisini. Ola bilər, ola bilər. Sevdə xanım, siz nə danışırsınız? Taksi şoförü öz müştərisi ilə o cür səmimi rəftar eləmir. Harada görünür ki, taksi şoförü müştərisinin əlindən tutsun, otutursun onu maşına, hə? Yenə yaşlı biri olsaydı, qoca biri olsaydı, deyərdim, otura bilmir, dura bilmir, kömək eləyir də. Sevdə xanım, məni bu məsələ çox narahat edir, yenə deyirəm. Bu məsələnin çalışın ikimizin arasında qalsın, Leyla bilməsin. Lazım olsa, mən özüm Leylaya deyərəm. Əgər siz nəsə bilirsinizsə bu haqda deyin. Yox, bilmirsinizsə, çox xahiş edirəm sizdən. Gözdə qulaqda olun, mənə də bir xəbər eləyin. Mən özüm də belə qalmışam, heç bilmirəm. Sizə nə deyim? Dediniz, çox pis oldum, çox. Amma mən çalışaram, bir şey öyrənim. Görək, nə olur da. Siz çalışın, bir şeylər öyrənin. Əgər Leylanın dayıları o haqda bir şeylər öyrənsələr, nəsə bilsələr, Kamran üçün heç yaxşı olmayacaq, ha? Mən çalışacağım, bir şey öyrənim. Görüm, qız kimdir, Kamranla nə əlaqəsi var. Çalışacağım ki, öyrənim. Mən bəlkə gedim, Leyla gəlməmiş. Yaxşı. Amma yenə deyirəm. Bu haqda heç kim eşinə bilməsin. İkimizdən başqa. Leylanı da bilməyini istəmirəm. Çünki çox həssas uşaqdır. Sonra istəmirəm depresiyaya düşsün. Mən bir kəlmə də demərəm. Oldu. Buyurun. Sağ olun. Sağ olun. Mənə elə gəlir ki, sən mənim qızıllarımın necə yoxa çıxmağını bilirsən. Amma qorxudan bir şey demədin. Hı? Bax, Aydan, nəsə bilirsənsə, nəniyə de, qorxma. Burada özümüzdə nənə balayıq. Mən bilmirəm, nənə. Aydan, qorxma, ha. Mən heç kimə heç nə deməyəcəm. Yaxşı? Sən nə bilirsən mənə de? Mən bilim. Özündə heç kimdən qorxma. Dur, get dərmanım, gəti, təzqim qalxacaq indi. Dur da, gərək təzqim qalxsın. Yaxşı, nənə gedirəm. Aydan, nə bilirsən deyil, heç kimə deməyəcəm. Bax, əgər sözün düzün desən, ananı da gət. Kəb acı da istəyirəm, onu da gətir. Yaxşı. Sən istəyirsənsə, çiçək bacını da tapıb gətirərik. Amma sən sözün düzün de. Sən bilirsən, mənim qızıllarımı kim uğurluyor?
Sevda xanım yoxdur. Bilmirəm, haradasa elə buralardadır. Sən harada itib batmışsan? Elə mən də buralardaydım. Mən bayaqdan neçə dəfə gəlmişəm, sən yoxsan? Yəqin xəstələrin yanında olanda gəlmişsən də. Rəna, mən sənə inanmaq istəyirəm, çox inanmaq istəyirəm. Yəqin ki, xəbərin var da, hə? Xəbərin olmasa təəccüblənərəm. Nə olub ki? Kəmran anası Cənnət bizim klinikada yatır. İnsult keçirdib. Kəmranla görüşməyə bəhanə axtarma. İşin içindən iş çıxartma. Ana, Kəmran mənə nəyimə lazımdır? O nişanlı adamdır. Mənim onunla nə işim? Rəna, əgər bilsəm ki, bir bəhanə ilə onu görmək istəyirsən, ya da o səni axtarır, inan ki, bir həftəlik bülletini alıb, otuzduracam səni evdə. Cənnət xəstəxanadan çıxandan sonra çıxarsan işə. Məni bunu eləməyə məcbur eləmə. Nənə gözünə qurban, ağlama başına dönüm. Kim oğurluyub? Sən qızılarımı, bunlarımı afət oğurluyub. Nə? Bəs bilirdinsə bizə niyə demirdin? Heç olmasa mənə deyərdin də. Mən qorxdum, ona görə demədim. Niyə qorxdun ki? Çünki afət dedi ki, mən kiməsə nəsə desə, o mənə sıçan dərmanı verəcək, mənə öldürəcək. Yaxşı, Afət. Gör, mən sənin başıma oyun açıram, ya yox. Ay qız, sən qarışma. Mən ölməmişəm ki. Özüm həll eləyəcəm. Aydın, qorxma. Nənən ölməyib ki, sənə kimsə nəsə eləsin. Dartaram onun ciyərini çıxaram. İfritə. Qorxma. Heç kimi heç nə deməyəcəm. Mənə bax, sən də qarışma. Siz hələ uşaqsız. Mən özüm bilirəm onun cavabını necə verəcəm də, ya? Nə axı, mən... Ay qız, dedim uşaqsan, uşaq yerində otur. Siz qarışmayın. Dayan, dayan. Nənə o mənə sıçan dərmanı verməz. Nənən ölüb? Mən özüm ona o qədər sıçan dərmanı verim ki, nəsli kökü yadından çıxsın. Yaxşı, Afət, yaxşı. Sevda. Sevda. Ayaz. Yatmısan? Bağışla, oyatdım səni. Ev yoxdur, gəldim otağa. Yuxum gəlir dedim, 5 dəqiqə gözlərimi yumum. Saat neçədir ki? Sevda, sən bəlkə gedəsən evə, evdə rahat yatasan, dincələsən biraz, hə? Zəng deyiləmsən ki, eşitməmişəm, mən bağışla. Nə, səni axtardım. Bayaq gördüm bu şöbədə yoxsan. Sən gəldim, cavab vermədim. Necə yatmışam, heç özümü də bilməmişəm.
Biraz narahat oldum, ona görə durdum, gəldim bura. Sən dur, gedəvə, dur, gedəvə də biraz dincəl, yaxşı? Yox, yaz, mən sənin yanında olmalıyam, mən burada olmalıyam. Sevda, sən hamiləsən, belə olmaz axı. Bütün gecəni də burada olmuşsan, normal heç yemək deyməmsən. Gedəvə, yemək ver, dincəl. Ayaz, axı mən... Sevda, axısı maxısı yoxdur. Dedim ki, evə get, yaxşı? Yaxşı, hazırlaş, mən də taksi çağırım, gəlirəm. Hazırlaş, yaxşı? Yaxşı, gedərim, yaxşı. Yaxşı. Dincəl, yavaş, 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 qurban, yavaş. Ay, otur, dincəlsən. Saat qarıda, əssalam, şüttəmək. Otur, yeməyi bir yiyin, indi mi tapışıram? Solmaza, rahat, dincəl. Eşdin mi? Eşdin, solmaz. Vaxtı-vaxtında yeməyini, qayğısını çəksən, qadasını alırsan. Eşdin mi? Mən gedirəm, soğuqdan döyürəm. O qədər işdə məni tələsdirdin ki, bax, paltosuz gəlmişəm. Nəysə, otur dincəldə bir sözlə, mən gedirəmişəm. Eşdi, eşittin, solmaz. Solmaz, nəyə baxırsan üzümə? Görmürsən ki, işdən gəlmişəm? Git, yemək gətir də mənə. Bu saat sənə zəhər zəq qutum gətirəcəm, yiyib zəhərlənəcəksən. Çaşmısan sən, ağzın danışığını bilə, ona sözü deyirsən mənə. Azir, elə bilirdin başa düşməyəcək, hə? Nəyi, nəyi başa düşəcəksən? Yəni sən də nəyisə başa düşə bilirsən? Afət, yekəbaş, yekəbaş danışma. Səni ataram küçəyə gözləri bərələ qalarsan, bildin? Ay, ay Allah, öldüm qorxudan. Ay qonşular, gəlin mənə solmazın əlindən alın. Atacaqmış məni bayıra. Az, hər şeyi bilirəm. Qızıllarımı sən uğurramsan. Başma xeyri, nə qızıl? Dəli olmuşsan, cənnətin yanına gedəndə sənə bir özünü həkimə göstərərdin. Ağzıma gələn danışma, ha? Sənin o ağzımı ki yerə bölərəm. Mənim bütün qızıllarımı sən uğramsan. Onsuz da səni iti qovan kimi qovduracam bu evdən. Bu bir. İkinci də de görüm, qızıllarımın yarısı hardadır, harda gizləmsən. Solmaz, sən dəli olmuşsan canım üçün. Nə qızıl, nə pul. Deyəsən, yadından çıxıb, şey hamısını uğrayıb aparmışdı. Heç görüm, onu xeyir tapması, mənim dolan qalan qızılımı, pulumu apardı. Çiçək, heç nə uğramayıb, bütün qızılları sən uğramsan, dayan. Elə bilirsən, bu belə qalacaq. Qoy Elnur gəlsin bu evə. Səni iti qovduran kimi qovduracam bu evdən. Solmaz, sən öz günüvə ağlayı. Qorx ki, Elnur məni yox, səni atsın bayraq. Ay Allah, vurub elə səni. Mənə atacaq bayraq öz evimlə. O yan bu yan eləyər, onu da sənə qoşub ikimizi də rədd eləyərəm bu evdən. Bu mənim evimdir. Solmaz, nə qədər danışırsan, ey sən? Deyirəm, çənən də yorulmur da səni.
Bu dəqiqə bu evdə ən vacib adam mənəm. Ay, sən də sən. Görərik. Görərik. Nərminə, biraz tez elə də. Başqa yerə də getməliyəm. Verdim, qaqaş, verdim. Bir dəqiqə deyəm. Kemran. Hı? Burada mamanın şeylərdir, evdə olanlar. Ulan, hamısını bir kuloka yığırsan. Yaxşı, qaqaş. Yaxşı. Gətirirsən bura. Başqa işinə lazım deyil. Yox da, yəqin ki, eləsən bunları gətir. Bir də nəsə yadıma düşsə, zəng vurub sən deyərəm də. Yaxşı, bacı, qurban. Yaxşı, xəbər eləyərsən. Neyəcəm, indi mən? Buyurun. Sən Nigar xan, olar? Salam, olar. Keçin, əyləş. Məni çağırtırmısınız, nəsə olur? Sizlə bir məsələ haqqında danışmaq istəyirdim. Məsələ? Düzü bilmirəm heç nə qədər düzgündür sizlə bu haqda danışmaq. Amma mən Sevda xanımla da danışdım. Sizlə də danışmağa uyğun bildim. Hər halda mən başa düşərsiniz, siz də anasız. Eynən sizin də mənə kimi tək evladınız var. Allah bütün evladları saxlasın. Amin Allah. Züleyxa xanım. Mən sizlə Kamran haqqında danışmaq istəyirəm.
Sen neymişsin burada? Ne şimdi? Ben eve geldim, gördüm yatmıştın. Ele geçe yatmıştın Sevda adam. Üreğe partiliyor bakanla. Yakınlaşma bana. Yakınlaşma. İşitirsen yakınlaşma bana. Niye istiyorum? Ben neyine demiş? Çık otağımdan. Çık. Çık bu dakika çık. Çık diyorum sana çık. Kemran hakkında. Kemran hakkında niye? Belli Kemran hakkında. Başa düşürüm size de təəccüblü de ama siz Sevda'yla ayağınızla neçə illerde bir yerde işlemişsiniz. Kızınızla da çok güzel münasibetler var. Yani fikirləşdim ki siz bu aileni bizden yaxşı tanıyırsınız. Belki bize ne de kömək eləyə bilərsiniz. Mən ne kömək eləyə bilərəm? Onu deyim ki, axır vaxtlar nəsa Kemranla Leyla'nın arasında soyuq münasibət görürəm. Problemler var deyəsən. Çünkü Leyla acan baxıram, qəmgindi, üzü gülmür. Mən hiss edirəm buna. Leyla'dan dəfələrlə soruşmuşam ama her şey yaxşıdır deyib heç nə demir. Ona göre de istedim ki bu məsələni özüm həll edeyim. Başa düşürəm sizi. Bilirsiniz Züleyha xanım, mən belə fikirləşirəm ki, Kamranın hayatında başka kız var. Başka kız? Bəli, başka kız. Yani evveler Leyla mənə demişdi ucundan, qulağından. Eşitmişdim ki, Kamranın evvel istediği bir kız olur. Bilmirəm sonra ne olur, necə olur. Kız Kamranın atıb başkasıyla ailə qurur. Sonra da göyə ki, buralardan çıxıb gelir. Deyirsiniz, o kız qayıdı. Məncə bəli, qayıdıb. Yox, yəqin Nigar xanım, burada nəsə bir yanlışlıq var. Kamran sizin kızınız Leyla ilə nişanlanıb. Kamran ciddi olandı, ailələr də yaxşı ailədir. Nəsə, yəqin burada bir yanlışlıq var. Züleyha xanım, hər halda Kamran kimdənsə başqa bir xanımdan görüşür. Mən bunu dəqiqliyindən bilirəm. Hardan bilirsiniz? Sənə nəminə? Hayır, indi çatdım, qapan ağzındayam. Hə, lap yaxşı. Yaxşı verərəm, narahat olun. Sağ olun. Çıx deyirəm sənə. İşitmirsən? Çıx dedim sənə, çıx! Niye Sevda, mən sən neyin edim ki? Sən mənə heç vaxt yayınməmsən, heç bir vaxt. Həmişə mənə alçaltmışsan, nə bileyim, bəyənməmsən. Amma elə qəşək yatırdın ki... Rədd ol dedim sənə, rədd ol dedim sənə, işitmirsən rədd ol!